Mənim seansımda tələbə qızlar, gənc qızların hamısı meyillidir evli kişilərlə görüşməyə və bir uşağım olsun, axıra qədər baxsın. Neynirəm təhsili, neynirəm qeyd özünü inkişaf elətdir. İzləyirlər, bu blogerlər var, varlı xanımlara baxırlar. Baxırlar, bəzi müğənnilər var ki, təbliğ edirlər bunu. Açıq da olsa lap adla da deyə də bilərəm. Məsələn, gəlirlər mənə danışırlar ki, Vəfa Şərifovadır, Vəfa Şirin Şərifova. Vəfa Şərifova de 2 dənə uşağı doğub, həm müğənnidir. Müğənni olmasa da onsuz da o kişi ömrünün axırına qədər ona baxmalıdır. Və mən baxıram, ümumiyyətlə famil kimdir ki? Mən niyə famili tanımalıyam? Mənim yanıma gələn bu gün 19-20 yaşındakı gənc qızlar mənə famili misal çəkəndə ki, mən famili tanımıram, mənə Şəbnəmi çəkəndə, mənə Vəfanı deyəndə və yaxud da yerindən duran bu dəqiqə toylar müğənnisi olmaq istəyir də, səs yoxdur. O Tamaradır, Kəmalədir, adı bilinmir də nədir, təranədir. Və mən sadəcə olaraq 2 seans, 3 seans, 4 seans bunu eşidəndə artıq sən məcbursan axı açıb baxasan ki, bu kimdir də. Və mən açıb baxanda o dilənçi kimi toylarda pul yığmaqlar ki, bu hardan gəlir? Mən hardasa dedim bunu görmüşəm və bu çeçenlərin bir Fatiması var, müğənnisi. O çıxırdı tez-tez qabağıma ki, kişi gəlir onun qabağında pulu verir və bu da bir-bir pulu götürür. Çeçenlərin nə vaxt mədəni olublar? Çeçenlərin nə zaman belə bir dəhşət güclü bir davranışı, tərbiyəsi olub, mədəniyyəti olub? Heç vaxt. Və bizim millət o qədər meyillidir ki, hər şeyin pisinə götürməyə. İnsan, sən müğənnisən, insan nə qədər daxilən kasıb olmalıdır ki, yəni və bir kişi nə qədər mənən kasıb olmalıdır ki, bu gəlsin millət içində bir dənə o pulu versin və sən də bir dənə o pulu yığırsan.